hər vaxtınız xeyir olsun. Biz ayrılan saatte birebir yeniden sizinle beraberdi ve çok maraqlı mövzularla, maraqlı rubrikalarla yeniden sizin karşınızdayız. Görək bugünləri bu verilişte başımıza neler gelecek. Hər vaxtınız xeyirli olsun, uğurlu olsun. Bizim anonslarımız var. Bir anonsları izleyelim. Daha sonra sizinle beraber izleyelim. Sosial şəbəkələrdən ümumiyyətcə pul kazanmak artık mümkündür ve bizim məşhurlarımız bundan artık faydalanır. Yaxşı olsun, danışaq görək. Bütün xərcləri heç bir, yəni Talib məndən heç bir şey almayıb. Pandemiya vaxtıdır, gerek məsrəflər azaldıqdır. Ama sizden çok kazanan yoxdur vallahi. Oh. Ne kadar olub en çok? 5000 dolara yaxın, 5000 dolara. Çünkü mənim ürəyim bir sənin yanında. Ay canat, Hüseyin Derya, Derya dinle, haradaydın ola? Tekse onun kubada alma bazlarında başına düşüb o milyonun. Belki həmin vaxtı bir o kadar qədrini bilmirdi, yine çok şeyin qədrini bildi. Elbette şeker idmanla başlamışam. Bek biz uzak duraq sende. Seni sevdiğime peşman eyleme. İstemirəm, heç kimden doyu toxum. Yani kimden de teklif gəlsə qəbul etməzsin. Yok, istemirəm. Xatirələrini köksümə sıxmışam. Necə də məni azı elə, mənafı da çox yox, onu paraqca elə qadan aldım. Bərabərdir, xoş gəlmişsiniz, nə bişirəcəyik? Bugün sadə bir şey bişirəcəyik, amma çox maraqlı olacaq. Aha. Və bir çox qadın, bir çox yəni bəylər, yemək pişirmə həvəsi olan insanlar bizim italların sousundan nə hazırlaya bilərlər? Məsələn, marketlərə gedəndə, lap istər al market ya da bir başqası, deyirək ki, sousunu indirəm, nəyimə lazım, məsəlçin deyirəm, amma indidən sonra daha deməyəcəklər. Daha hamı gedir, belə sous alacaq ki, qoy ağzın əsl dadın, tapsınlar ki, bundan nə etmək olar? Nə etmək olar? Sosial şəbəkələrdən qazanılan pullar. Ümumiyyətlə, son dönemlerde doğrudan da sözün əsr mənasında müğayyirlər ayılıb artıq sosial şəbəkələrdən öz baxışlarından YouTube vasitəsilə sonra səhv etmirəmsə orada... Sosial şəbəkələrdən ümumiyyətcə pul kazanmak artık mümkündür ve bizim məşhurlarımız bundan artık faydalanır. Ne yaxşı, bəlim, nəhayət. iTunes yadıma düşdü. iTunes'dan da tabii ki yeterce pul kazanmak olur, ama hələ ki iTunes'dan biraz uzağıq. Hələ ki gəlib çatmayıb tam biz, ama inşallah ki YouTube'dan kazandığımız kimi artık iTunes'dan da kazanarız. Bir şey de vurgulayayım ki, verilişimizde yepyeni bir rubrika var. Ulduza sual. Siz sualı verirsiniz, bizim məşhurlarımız hansı cevabı verəcək? Bax, elə bu rubrikada izləyəcəksiniz. Bizim verilişimizin ilk rubrikamızın qonağı Ayan Baba Kişiyevadır. Onun üçün gözünüz bizdə olsun. İrəliyən dəqiqələrdə o 10 sualın cevabını Ayandan eşidəcəyik təbii ki. Əminəm ki, elə sizi də onun cevabları qayni edəcək. Necə ki, bizi bir aparıcı kimi qayni etdi. Təşəkkür edirik. Bax, yeni rubrikamızın ilk qonağı Ayandır. Görək növbəti qonaq kim olacaq, kimə o suallar veriləcək. Onun üçün diqqətli bir bir verilişini izleyin. Artık zamanı geldi, çatdım. Qonaqlarımızı dəvət edək. İlk qonağımız sosial şəbəkələrdən doğrudan da yetərincə pul kazanan bir insandır. Talib Taliyədən söhbət gedir. Dəvət etmək istəyirəm. Gəlsin görək hələ o pulları necə xərcləyir. Xeyir olsun, hər vaxtınız xeyir, çox sağ olun, xoş gördük. Biz də bugünkü mövzu hər halda sizə yaxındır. Oo. Mən əminəm ki, YouTube'dan ən çox kazananlar sırasındasın. Deyirəm. Nəsə dərindən bir nəfəs aldınız. Yaxşı olsun, danışaq görək. Danışacaq təbii ki, amma duetləri də unutmuruq. Son zamanlar, belə deyim də, duet ortaqlarının səsküylü açıqlamaları olur. Bu haqda da təbii ki, danışacaq. Növbəti qonağımızı dəvət etmək istəyirəm. Əgər duetdən söhbət düşmüşkən, mən istəyirəm elə Talib Taliyin duet ortağı, gözəl xanımdır, istedadlıdır. Hər kəs deyir, yeni başlayıb. Mənim üçün yeni başlayanlardan deyil. Artıq neçə illərdə onu bu səhnədə görürəm. Zeynəb bizimlə bərabər, hər vaxtın xeyir olsun, xoş gəlmisən. Xəsəliyim, xoş gəlmisən. Salam, salam. Teşekkür ederim, minnettarım davetiniz için, çok sağ olun. Bugünləri əminəm ki, həm kazanan məbləğlərdən yeri gəlmişkən duet ifa edirlər, amma Talib'in sayfasında paylaşılır, YouTube sayfasında paylaşılır. Bunlar hamısı Talib'a qalır. Sizin öz YouTube sayfanız var? İkimizi sərf edirdi, amma işimizi bir yerdə görür. Yəni, sizin öz şəxsi YouTube sayfanız mən var? Mən təzə açmışam, yeni açmışam, yəni ilk işimi paylaşmışam. Mən biraz sosial şəbəkəyə gec daha doğrusu, yəni fəallıq. Göstərdim, hə, amma Talib bəyin səhifəsində. Geçər il mən sənə dedim ki, gəl sənə öz səhifəsində.
Səhifənin açıq, öz kanalını açıq. Dedi, hə, nə söyləyirik belə. O da baxdım, gedib kimdənsə başqa adamla səhifəsi dedim. Növbəti qonağımıza dəvət etmək istəyirik. Sevçika, deyilər pandemiyadan öncə stand-up show etdi Nizami kinoteatrında. Düzdür, çox anşlaqlı keçibsən, deyilmə, amma niyə oradan pul götürə bilmədi, hətta ziyanı düşdü? Bu haqda mən istəyirəm, elə özü danışsın. Bəli, Fəqan bizimlə bərabərdir, Fəqan Məmmədov, xoş gəlmişsiniz, həmişə siz gələsiniz. Xeyir olsun, xeyir xoş gəlmişsiniz. Xoş gördük sizlərə də. Hey, eşitim deyirsiniz ki, ziyana düşmə, valla mən ziyana düşməmişim. Bak, özünüzü gözə gətirirsiniz. İndi dediniz, ziyana düşmüşsünüz, deyin, bəli, düşmüşəm. Pandemiyada. Amma necə oldu sizin stand-up show etmişsiniz? Amma deyirlər, anşlaqla keçirildir stand-up show. Sizdən sonra da bağlandı. Demək sizin ayağınız düşməyib show biznesi. Yox, əslində birinci stand-upum da çox uğurlu keçdi. Hə, bu artıq ikinciymiş. Hə, birinci stand-upun sonra kinoteatrda elə ən çox yayınlanan mənim stand-upum oldu, yəni vaxta görə deyirəm. Ondan sonra YouTube kanalımıza yerləşdirəndən sonra bir neçə aydan sonra tələbat daha da çox oldu və növbəti ikinci stand-up konsertim oldu, yenə Nizamçılar mərkəzində. Azərbaycanda stand-up şounu neçə aktor edib? Çünki valla, mən çox az eşidirəm stand-up şovlar haqqında. Stand-up danışanları var, monolog danışanları var. Hər kəs öz hekayəsinin başqa elemanında. İndi hər hənin öz kütləsi var, öz sevən var, öz deyənim. Kimisə stand-up şovsunu izləməyə getmişsiniz bir tamaşaçı kimi? Yox, tamaşaçı kimi getməmişim. Belə YouTube-dan izləmişəm, baxmışam. Kimi mi? Valla, nə bilim, bax, stand-up danışan uşaqlar çoxdur. Məsələn, kim? Stand-up haqqıdan da uşaqlar var. Növbəti qonağımızı dəvət etmək istəyirik. Səsilə hər kəsin qəlbinə yol tapan Namaz Quluzadə bizimlə bərabərdir. İfasıyla gəlsin.
pişman olmadım. Sen sevdiğine pişman eyleme. Seni görüp sevmek günah değil ki. Sen sevdiğine pişman eyleme. Dünyaya geldiğime pişman olmadım. Seni sevdiğime pişman eyleme. Çok sağ olun, güzel bir façın eleştiriyor ama o kadar sakit insandı. Valla show business'te təbiyyatça sakit olan insanların başı her zaman dert dolur. Bilirsin ama ifa hakkında kısaca olarak bir məlumat söyleyelim, tamaşaçılarımız bilsin. İlk növbədə ATV kollektivi başda olmaqla bütün izləyiciləri salamlayıram. Teşekkür edirik. Və məni bu gözəl kollektivlə bir araya gətirdiyiniz üçün sizə və ATV kollektivinə öz təşəkkürümü bildirirəm. Mahnının sözləri Kənan Eməmə məxsusdur. Boy? Bəli. Bizim Kənan Eməm. Musiqisi də Roman Sırafiloğlu'ndur. Maraqlıdır. Salamlayırıq, teşekkür edirik İFA üçün. Bizim qısa aramız var, qısaradan sonra yenidən sizinlə bərabərik. Teşekkür ederim. Yeri gelmişken düetlerden danışırıqsa buradan
duet ortağımız, çok yakın dostumuz, əzizimiz Namiq Qaraçuxurlunu salamlayırıq. Təzə eləcə bilmişim ki, onun mahnısıdır sən demək. Bəli, Xəyyam bəy yazır, Namiq bəy ifa edir. Bilməmişik. Cici Roşqiyam, təşəkkürlər düşür. Bəli, Bülahə üçün təşəkkür edirəm. Geri gəlmişkən elə onunla da bizim bir çox işbirliklərimiz olub, bundan sonra da olacaq. Cici Roşqanı da salamlayıram. Nurlan Təhməzlini də unutmayacaq. Nə xoş mənə ki, ifa etdiyim bütün duet ortaqlarımla aram inanılmaz gözəldir. Heç bir zamanda heç nəyə görə aramız dəyməyib. Hətta efirlərdə belə seçirik. Hansı ilə nə vaxt çıxaq efirlərə. Yəni, çox rahatıq. Amma Zeynəb, son zamanlar fikir verirəm. Vasif Əzimovla da duetlərin olub. Talib Tali ilə də hal-hazırda çox uğurlu duetlər təqdim edirsiniz. Amma o qədər də aranız yaxşı deyil Vasif Əzimovla, səhv etmirəmsə. Buradan mən Vasif Əzimovu salamlayıram. Dostumdur. Yəni, biz əvvəllər biz şəxsi dost olmuşuq, sonradan başladıq, yəni sənət kimi dostluq etməyə, duet ortaq olmağa. Biz dostluğumuzu dayandırmamışıq. Yenə zəngimiz də var bir-birimizə, arada bir salamlaşıb, hal-əhval da tuturuq görəndə də. Hal-hazırda biz sadəcə duet ortaqlığımızı dayandırdıq. Nəyə görə? O da yəqin ki, yəni, hərkəsə bəllidir. Yəni, aranızda soyuqluq yoxdur? Yox, heç bir soyuqluq yoxdur. Sadəcə, məsələn, sabahsı gün inşallah xeyir işlər başlasın, toylarımız başlasın. Əlbəttə ki, biz yenə qarşılaşacaq və yaxud da bir, məsəl üçün, ondan məni istəyirlər, deyilər, Zeynəb xanımdan bir yerdə toya istəyirik. Hə, o mənə zəng vurur, deyir, Zeynəb belədir, məsəl üçün. Yox, belə olur. Yəni, heç bir problem yoxdur, çox yox, sadəcə, amma duet oxumuruq. Bəs Talibla olan duet, yerə gəlmişkən, Talib bəyində bir çox xanımlarla dueti var. Amma sonda nədənsə elə Zeynəblə, belə deyim də, qərarlaşdıq ki, bu duet daha uğurlu olur deyə davam edək. Yox, sonda deyəndə biraz düz çıxmır, yəni sonda yox. Sadəcə olaraq Zeynəblə əvvəldən duetimiz var idi. Daha doğrusu, o xanımlardan əvvəl oxumuşduq, 2015-də oxumuşduq. Onda Zeynəb studiya gəlmişdi səs yazmaya, səs xoşuma gəldi, yəni yadda sağladı bir duet oxumaq var. Həm bir keçmiş mahnım var idi, onu dedim yenindən ifadəyə, uğur alındı. Sonra da yenə duetlər oxuyuruq, vaxt gəlir, o da məhdiyyə gəlir. Bir şey mənə çox maraqlıdır. Özündə o arxayınçılıq əminlik var ki, mən istədiyim bir xanımla duet oxuyub, o xanımı populyar edə bilərəm. Çünki, məsəl üçün, son zamanlarda Pərviz, məsəl üçün, o iddia inandır ki, mən istədiyim bir xanımla duet oxuyub, o xanımı önə çıxara bilərəm. Haqlıdır da insan, mən buna heç nə demirəm. Çünki doğrudan da sözün əsl mənasında zamanında bizə demişdi ki, bu qız populyar olacaq, mən sizə deyirəm. Çünki mahnı seçimi, təqdimat mənim əlimdədir deyə, mən əminliklə söyləyirəm ki, bu insan populyar olacaq. Talib Talidə o əminlik varmı ki, mən bu insanla duet oxuyum, bu insanı məşhurlaşdıra bilərəm? Yox, istənilən xanım ifası demək düzgün deyil axı. Kiməsə göstərə bilərəm, hə, bu insanla bəli ola bilər. İndiyə qədər bu qədər studiyada çox səslər yazmışam. Bir-iki nəfər olub ki, belə, haradasa görmüşəm nəsə ola bilər. O da sonradan sənət atıblar. Gediblər. Yəni, istənilən onun potensial olmayan azarını olsun, mən bunu oxuyur, kimdən oxudur, fərqi yoxdur. Pərviz də Türkanın potensialını bilib, ona görə deyib ki, bəli. Təbii ki, potensial çox önəmlidir, amma hər dəfə o potensial da belədir, insanlığına aparır. Elə təklifə mənə çox gəlib, baxmışam, görmüşəm bu səsindən bir şey alınası deyil. Bilsiniz necədir, burada istedaddan da çox, mən hər zaman bunu söyləyirəm, insanın istedadı olduğu qədər də şansı da olmalıdır. Səs fərqi vardır. Dəstəyi də olmalıdır. Yəni, şey yerində. Deyirəm, yox, nəsə istəməmişəm. Görəm, pis təsir edir, istənir ki, niyə axı, mən pis oxuyuram ki, belə. Deyirəm, yox, o səsində ki, o fərdi nəsə tuta bilmirəm da ki, o tamaşaçıya çatan məyən şeylər var ki. Özəlliyi görmürsün. Adam var ki, bir o qədər profesional deyil, biraz gəlişdirsə səsini, ona nəsə alınır. Bəzən oxuya bilər, toy oxusun, digər şeylər hər şey qaydasında, amma öz cığırını açmaq, biraz tamaşaçı üçün sevilmə, biraz çətin olur. Fəqan, ifaçılığa başlamışsınız, səhv etmirəmsə. Yox, əslində... Yox, hazırlıqda gəlmişsiniz, eynə yax sarırdınız. Əslində mən çoxdan oxuyurdum. Zatən mən şəhərlərin durumda həm müğənni kimi də fələk göstərdirəm, həm aparız kimi də, yəni. Bəs deyəm, belə deyim də, parodiyalarla daha çox yadda qalmışsınız. Bilsiniz, mən dəfələrlə bu sualı mənə verirlər. Mən deyirəm, yəni bu, bizdə olan istedad, bu talant təbii ki, Allah vericisidir. Yəni, bu da tək mənim üçündür, bu xalqın hədiyəsidir. Əgər mən bir elşənilərində bir neçə müğəllərinin səsindən ifa eləyə bilərəmsə, hətta dünyasının dəyişmiş sənəkələrin səsindən layiqincə, yəni yaşada bilərəmsə, bir daha yada salıb alqışlatırsa, yəni bu tək mənim hədiyəmdir, xalqın hədiyəsidir, hamı üçün xoş olur. Oxumaqdır, muğam da oxuyuram, seycək də oxuyuram, yəni səsim də ona imkan verir. Amma stand-up formatına gələndə
Bu da bayaqlarım dedi, yəni yarımsı qaldı sözümüz. Mən bu pandemiyadan əvvəl konsertim oldu, ikinci yəni konsertim oldu Nizamköy mərkəzində. Ondan sonra kütlə gözlədi ki, kino teatrda verilsin, yəni baxmayanlar da orada baxsın. Ona görə pandemiya gəldi, artıq kino teatrda yayım dayandı, yəni vaxt, müəyyən vaxt ərzində çatdıra bilmədi. Pandemiya bitəndən sonra yayıma verəcəksiniz? Kino teatrda, kino teatrda yayınlanacaq inşallah, çünki hamı gözləyir, yəni ki baxsınlar. Və inşallah da buradan Naxçıvana da salamlarımı göndərir. Naxçıvanın oblasına. Naxçıvanda da konsertimiz pandemiyadan sonra inşallah nəzərə tutulub. Sumqayıt və Gəncə. Amma dediniz ki, istənilən sənətçinin səsini parodiya edə biləcəksiniz. İstənilən deyəndə mən hər zaman sevdiyim sənətkarları çalışıram parodiləməyə. Ən uğurlulardan kimdir? Valla çox müğənniləri parodiləmişəm. Mən Allah rəhmət eləsin. İndi izləyənlər bilir, Məhəbbət Kazımovda parodiləmişəm. Qədir Üstəmovda, Səxavət Məmmədovda, rəhmətli Hüseyin Dəryadır. Ondan sonra Talibin özü də görsən danışılır. Dur. Yəqin bilsin ya, sağ olanlardan heç kəsdir. O, Talibı eləyir. Talib dostudur. Talibı da eləməsin ki. Bir dəfə bizim Tazir qardaşımı salamıram buradan, Tazir Şahmaroğlu. Tazir dedi ki, Fəqan, sənə bir dənə bir söz demək istəyirəm. Deyirəm ki, Teqadan, nə deyirsən artıq? Deyir, valla, sən canımızsan, qardaşımızsan, amma tam səmimi söz. Deyir, o vaxt yadıma gəlir, rəhmətli Qədir Rüstəmov hələ dünyasını dəyişməmişdən, sən yeni-yeni başladın Qədir müəllimi parodiləməyə. Dedim, hə, deyir, gördün o parodiləm bir müddət sonra Qədir müəllimi rəhmətə getdi. Dedim, hə, dedi, ondan sonra yadına gəlir, başladın Hüseyin Dəryana parodiləməyə. Dedim, hə, təzəcə başladı. Dedim, Hüseyin Kazımov parodilədim, Məhəbbət mənim rəhmətə getdi. Dedim, hə, sən Allah, belə qəhərləndim, dedim, hə, sən baba, düzəyirsən, elə şey olmaz. Dedi, məni azı elə, mənafı da çox yox, onu pararcı elə qadan qaldı. Ya ta belə bizi belə batmadan, ya işte. Həqiqə, mənafı da, tacir də parodilədim belə. Amma parodilər çoxdur, təbii ki. Amma Hüseyin Dərya parodiyası xalqda çox yaralı yer... Onu özəl təqdim edəcəyik. Hə, biləm, xalqda yaralı yer olduğu üçün hər zaman onu istədilər ki, davam elə, onun səsində yeni mahnılar ifadə... Gözləyirik, təbii ki. Namaz, çox maraqlıdır mənə sənin ümumiyyətlə, belə deyim də. Hansı yolu özün üçün seçmişsən? Almaqallı, kəşməkeşli yollar da var, amma belə rahat getdiyin də var. Məsəl üçün, çox sakit. Mən fikirləşirəm ki, şov biznesdə belə sakit olmaq qətiyyən olmaz. Təbii ki, qalmaqal da o qədər də yaxşı bir şey deyil, amma biraz aktiv olmasan, danışan olmaq, qaynayıb qarışmaq lazımdır. Siyavuçkan mənə deyir ki, Rabbi ifadə edəyim. Yəni, o boyda təqdimatdan, söhbətdən sonra mənim aram yoxdur şu an. Belə deyim, o vaxt peşəkar idmanla məşğul olmuşam. Bu ev biz uzaq duraq səndən. İdmançı olsam da, həqiqətən sənət sevgisi olub içimdə həmiş hər zaman. Belə deyim, bunda idmançı belə deyim də ağırlığıdır. Moskvada mənə konsertim var idi, orada... Bəli, Talib. Bəyax gördüm, yoxdum üzdən tanıyıram. Orada verişdə görmüşəm, orada tanıyıram. Moskva konsertində... Orada arası 2000... Neçəndir idi? 18-i? 4-dür olar. 18-i səhvələmirəmsə. 2017-dir. Talibın konsertində iştirak etmişsiniz. Bəli, bəli, Moskva konsertində. Siz onda Bakıda yaşamamışsınız belə? Bakıda yaşamamışsınız, Türkiyədə təhsil almışam, Gözəl Sənətlər Universitetində. Bəs Azərbaycanda hansı müğənniləri dinləyirsiniz? Çox maraqlı, çünki biz sizi yeni tanıyırıq. Səmimi deyəcəm, Allahın olsun sizi. Yəni siz... Doğrudan. Bəli, Palıq bəyin özü... Bax, pul verib cibinə pul zat basmamışam. Həqiqətən... Elə bir ki, sevinç yoxdur. Başqa kimləri dinləyirsiniz? Yəni zövqümüz çox maraqlıdır bizim üçün. Dedim də siz Talib bəy. Yox, deyim, indi burada olan olanları saymayaq. Burada olanları... O Ramaldan mahnı götürmüşsünüz. Yəni, mənim üçün Ramal İsrafilov, müğənnilər, belə deyim də, sırasında öndə gedənlərdən biridir sənət baxımından. Çox sevirəm onun sənətini. Sənətində çox böyük hürmətim var, səsində dinləyirəm. Dinlədiyinizsə Talib oldu da, beləcə. Amma Talib onu deyim ki, aşıq mağları deyib eləyir. Aşıq mağları. Aşıqlar zövq. Eyni. Elə Talibin aşıq ifalarından danışırsınızsa, bəlkə dinləyək Talibin ifasını. Bəy, efirdə deməli, dedi, mən özüm də aşıq imanlı ifadəyəm, çünki özüm də aşıq imanlıları ifadəyirəm. Mənim babam da... Var, yəqin kəsdir. Talib, mən fikirləşəm, bundan sonra özünü qoru, çünki hər an bu verişdən çıxandan sonra başda nə isə gələ bilər. Fara dilədim. Ya, çox eləyir. Amma ifa dinləmək istəyirik, ifanı dinləyək, daha sonra söhbətlərimiz davam edəcək, buyurun. Thank you.
dostum tanışım, menden seni soranda gizlesem de gözyaşım, heyecan var adında. Ne deyim ne danışım, bir uzadı telaşım, hasretinle savaşım, könlümün inadında, könlümün inadında. Nece kaldım yadımda, iz koydum hayatımda. Ağlar hatirelerimiz, birbirimizi ananda. İnanan hoş anımda, bir keder var canımda. Çünkü benim öreğim, bir senin yanında. Nece kaldım yadımda, iz koydum hayatımda. Ağlar hatirelerimiz, birbirimizi ananda. İnanan hoş anımda, bir keder var canımda. Çünkü benim yüreğim, bir senin yanında. Geçenlerden utandım, her aradığımı andım, dudağının dalında. Derin düşünceler var, sinemde bir geher var. Dinle gör neler var, kalbimin feryadında, kalbimin feryadında. Nece kaldım yadımda, iz koydum hayatımda. Ağlar hatirelerimiz, birbirimize ananda. İnanan hoş anımda, bir keder var canımda. Çünkü benim yüreğim, bir senin yanında. Nece kaldım yadımda, iz koydum hayatımda. Ağlar hatırlarımız, birbirimizi ananda. İnanan hoş anımda, bir keder var canımda. Çünkü benim yüreğim, bir senin yanında. Orada yerleşir. Burada da ben aranjman eləməmiş. Sadəcə bir ritim qalanında Çingiz piyanoda çalıb. Aa, Çingiz sizinlə çalışır. Bəli, bəli, bir yerdə. Ay, nə gözəl. Maşallah. Mahnının musiqisi sözləri kimə aiddir? Yenə özümə aid hər şey. Yenə. Hətta klipinin montajı da az qalırdı, operator da özüm eləyir, bir o qalıb. Maşallah. Təşəkkür edirik. Çox gözəl aldı. Yenə pandemiya vaxtıdır. Yenə məsrəflər azaldıqdır. Amma sizdən çox qazınan yoxdur vallahi. Oh, qazanır. Bizim qızlarımız olacaq, amma qızlar. Elə dilətişə salırsınız vallahi, hamı deyib bunlar. Belə olur da. Birazdan deyəcək nə qədər pul qazanır. Bizim qızlarımız var, amma qızlardan öncə söyləyim ki, Ulduza sual rubrikamızı az sonra təqdim edəcəyik. Onun üçün gözünüz bizdə olsun. Sonra biz yenidən sizinlə bərabər geri gəlmişkən burdan Sevda Yahyayevanı da salamlayırıq. Yeni bir mahnısı klipi də çıxıb. Xeyirli uğurlu olsun, düşərli olsun. Bu yaxınlarda verilişimizdə gözləyəcəyik. Usta, biz artıq nə etmişik onu tamaşaçılarımıza söyləyək. Artıq mən istədiyim kimi bax. Aha. Bizim tarlanın sousuna hazırlanmış soğançalı ət qovurması kartuşkanı birgə. Küftələr də rıza küftələr kimidir, baxa bilərsiniz. Bəli. Görürsünüzmü? Oradan sizə çəkilir, narahat olmayın. Baxın, bəs burada gözə nə olacaq? Burada da onun hələ bir iki, bunun yanında adam istəyirək, məsəl üçün, kartuşkanı tomatı batırıb yiyə bilər. Bəli. Ağ mayonezi batırıb yiyə bilər. Biz də onun yanında qarnı kartuşka hazırlayacaq. Aha. Ki, qızartırmış cipsi kimi. Aha. Onun yanında batırıb yiyə bilər deyə. Üstəyə zövqə görə. Yedə bilərik, yemək edə bilərik. Amma o yanında düyü də edə bilərik. Düyü gedər, hə. Gələn səfər bunu oxşar bir şey eləyərəm.
məhəbbət düyüsündən eləyərik. Keçən dəki dadı ağzınızda qalıb, almalı, yadınıza gəldi. Bəli, bəli. Nadir Qafarzadə hindiyə kimi onun dadını doymur. Təşəkkür edirik sizə. Çox sağ olun. Biz yenə də sizə yaxınlaşacağıq. Sonda servis edəndə. Seveçka, buyur söz. Bəli, təşəkkür edirik sizə. Çox sağ olun. Əliniz, qolunuz var olsun. Qonaqlarımıza keçid alırıq. Mövzumuz bu günləri artıq bəllidir ki, biz bu günləri nədən danışırıq? Sosial şəbəkələrdə qazanılan pullardan. Ümumiyyətlə, Talib, çox maraqlıdır. YouTube-da öz YouTube səhifəndə paylaşırsan. Milyonlarla baxış sahibisən. Mən gözüm yoxdur. Sadəcə demək istəyirəm ki, Zeynəblə bölüşürsən, bizdən yoxsa yox. Dostundan qorxa bilərsən, bizdə yox. Mən nə deyə qorxaram? Mən bilirəm hamısını. Cavab verim, çünki qısa bir cavab verəcəm. Deyərəm hamısını asla. Biz nə qədər iş görmüşük, yəni bütün xərcləri heç bir, yəni Talib məndən heç bir şey almayıb. Hı-hı. Nə mahnıda, nə aranjmanda, nə də hansısa bir çəkilişdə avadanlığın pulunu belə. O klipin birində olub, o iş görmüşük belə, amma belə yox. Hı-hı. Yəni, haqqı var onun qazancı özünə götürməyə, çünki aha, heç bir əziyyət mən yəni çəkməmişəm. Amma sadəcə baxın, duetlərdən xəbərimiz olduğu üçün, yəni biz də duet ifa edirik, bizdə də belə deyim də baxış sayı az olmadığı üçün biz qərarlaşmışıq dostlarımızla. Bir gün məsəl üçün, əgər Namiqin səhifəsində paylaşırsa, növbəti duetdə biz öz YouTube səhifəmizdə paylaşırıq. Bu həm də ki, YouTube-un aktivliyi üçün çox önəmlidir. Yəni, orada toplayasan, izləyici toplayasan deyə önəmlidir. Yəni, biz dostlarımızla, təbii ki, orada da bizim nəyə pulumuz çıxırsa biz uzaq başı onu tən yarıdan bölüb edirik. Yəni haqsızlıq olmasın deyə. Yenə də biz bölüşürük. Bir gün bu YouTube-da paylaşırsa, bir gün də bu YouTube-da paylaşırsa. Mən yazıq sözlərini yazdıram, musiqisini yazdıram, çəkilişini eləm, montajını eləyirəm. Niye ne kadar bir yerde? Adam bir tane gelip onu yazdık. Ya da kalan zulüm ben çektim. Çünkü hem hepsiz de yazma düştü. Talib bir defa, bir iki yıl olar bundan önce bize zeng vurdu. Bir mahnı teklif etti. Açığı diyeyim, ben her zaman duetlere açık olan bir insanım. Duetleri de çok seviyorum. Sadece bana teklif gelenden sonra dedi ki, ben öz YouTube sayfamda paylaşacağım. Ben de fikirleşirim ki, hansı bir iş görülürse o, belə deyim de, karşılıklı olmadı. Ben hatta razılaşıram ki, məbləği mən ödüyüm. Ama öz YouTube sayfamda paylaşım. Çünkü benim için orada yok, bildim, eğer onun sözü, önemli musiqisi, çekilişi, klipi, her şeyi ben boyunmazsa, niye ben sayfamda olmasın ki? Tabii var ki, ama yok. Bu, o meseleler. Yok, yani bir yaymansı var idi. Ona sonra da çok kaldı kenarda. Hiç bir... çekmedi. Yok, o mahana getdi arxivə, yayıdı, çatdıra bilmədim. Amma bir yayım mövzuma bir mahnı hələ durur arxivdə. Yəni demək istəyir ki, arxivdə durur. Siyava, sizlə ifa edirəm mən. Yox, baxın da bir yönə. Yox, sadəcə musiqi də elə bir şey ki, biri var ki, tək ifasından eləyirsən, amma biraz haradasa uyğunluq gördüm, ağlıma gəldi, elə yol gedirim, zəng vurdum, deyəsən Mehri xanım ilə danışdı, belə dedi ki, diğeri nəsə biraz hələ baş qarışıq, dedim, onu mən də qaldı da attım onu arxivə. Baş qarışıq. Bax görsən necə mən bagaja qoyur 2 saniyə. Baş qarışıqlığı deyil. Yo, dediniz nəsə əlimizdə bir kişilər var. YouTube-da paylaşacağam. Yo, yo, YouTube məsələsi olmadı. Dediniz əlimizdə hansısa bir düzdür, bizim duet var. Mən də yayın artıq iyun ayı idi. Sonra fikirləşdim bunu çatdırmağı iyuna, avqust gəlib çıxacaq. Bunu hələ ki qalsın. Alınmayacaq. Qısqanclıq olur aranızda, duet qısqanclığından təbii ki söhbət gedir. Yox. Talib sənə deyir, məndən sonra iş kəsindən ifa etmə bəziləri kimi. Yox, Talibın zaten deməyinə ehtiyac yoxdur. Yəni, mən dərsimi almışam. Dərsimi almışam, yox, istəmirəm heç kimdən duet oxuyum. Yəni, kim nəsə təklif gəlsə, qəbul etməzsən. Heç mənlə də oxumarsan, qurban olum. Səninlə oynayaram. Amma baxın, maraqlı bir təklif gəlsə sizin üçün. Çox maraqlı bir proyekt. Yox, nəmək istəmirəm, yox. Tək istəyərəm fəaliyyət görsədim. Hə, tək də müəyyən bir, mən də özü demişəm ki, artıq məqamı sən özün daha çox tək solo ifalarına məqamda özünü görsədim. Biraz fikir versin, çünkü bu potensialı daha çox var. Hə, tək doğru çalışıram, tək zaten istəyirəm. İndi o bir qismətinə var da bəzən görürsən, bəxtə gələb, birim gözləmədən bir mahnı gələ bilir, çıxır gələb tuturur. Hə, tək zaten varımdır, iki dənə iş görürəm, yəni peşəkar işini bilənlər də görürəm. Və duetim də olacaqsa, Talib nə olacaq, olmayacaqsa da yox, heç kimdən istəmirəm. Mən indi növbəti verişlərdə tək çağırım, görüm bu Talibla duetindən imtina edəcək, etməyəcək. Bəlkə Talib burada da belə. Bəlkə mən ona yaxşı təkliflər eləyəcək. Bəlkə mən ona bir təklif. Mən valla elə şeylərdə, elə şeyə qarşı ümumiyyətlə, mən əleyhinəyəm ki, yox, mənlə oxud, başqa heç kimin oxumaz. Bir elə olub ki, eyni məclisdə oxumuşuq orada, digər duet ortaqlarımız da olub, Şəbnəm də, Damla da, Zeynəb də, üçünlə də bundan da oxumuşuq, eyni məclisdəyik. Normal o bir mahnı ifa eləmişik. Nə var ki burada? Ən gülməli bizdədir. Moskva məclisinə gedirik. Namiq tək, Könül xanım orada, biz orada, Aygün xanım orada. Hər ilə biraz belə. Əladır, yaxşı. Eyni bu Talib bəy kimi. Bəli, bəli. Hə, Namiq bəy də eyni. Amma namaz, sən kim ilə duet oxumaq istəyərsən?
Dört ortağı olarak kimi istəyərdin özün üçün seçmək? Dərin düşüncəyə getdin sən. Çox çətin. Aysun xanımdan. Aysun hansı? Əlizadə. Aysun, Aysun. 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 Rəqsənə xanımın qızı. Bəli, bəli. İstəyərdin ifadə. Maraqlı. İstəyərdim, mən istəyirdim açıq bir ara. Zeroşka ilə işləmək istəyirdim. Bu da bəzi səbəblərdən dolayı. Alınmadı. Alınmadı, bəli. Aha. Hmm, başqa kim? Başqa heç kim. Başqa heç kim. Qısa lakonik, başqa heç kim. Aysun xanımdan duet ifa etmək istəyirdim, alınmadı. Əslində səsli olan insanların hamısından təklif etmişdi seç olmasa. Təklif etmişdi Aysun. Etməmişdi. Hə, ürəyinizdə arzu olaraq. Mən əziz izləyicilərimiz vurğuladığım kimi bizim Ulduza sual rubrikamızı təqdim etmək istəyirəm. Amma sən başa sal, Ulduza sual rubrikası nədir? Bəli, Instagram vasitəsilə sual cavab etdik. O sualların içində aya şəklini paylaşdıq. Ayanın şəklindən sonra siz suallarınızı verdiniz. O minlərlə sualın içində o qədər oturduq, axtardıq, axtardıq. 10 ən maraqlı sualın cavabını hal-hazırda izləyəcəksiniz. Təbii ki, şəxsi həyat barəsində də danışdı, çünki o sualları siz vermişdik. Görək növbəti ulduzumuz kim olacaq, amma bugünkü qonağımız, bugünkü qəhrəmanımız isə Ayan Babakiçeyevadır. Onun üçün Ulduza sual rubrikanı izləyin. Hər vaxtınız xeyir olsun. Söz verdiyimiz kimi birə-bir verilişində yepyeni bir rubrikamız var. Ulduza sual rubrikası. İlk qonağımız deyil Ayan Babakiçeyevadır. Görək izləyicilərimizin suallarını Ayan necə cavablandıracaq. Təbii ki, məkanımıza görə də hər zaman olduğu kimi təşəkkürümüz olacaq Svit Ləvəntinə. Ayan, ilk sualımızı Jalə ünvanlayıb. Ayan xanım, kaş etməzdim dediyiniz bir şey var? Belə deyək. Həyatda kaşkilər, bəlkələr məndə çox azdır. Niyə? Çünki atdığım hər addım, etdiyim hər bir hərəkət, təbii ki, bu mənim içimdən gəlib etmişəm. Əgər o peşmançılıqları çəksəydim, həyatda düşünürəm ki, çox az bir şeyə nail olardım. Böyük bir kaşki var ki, kaşki belə olardı. Olmadı qismət, qismət deyilmiş. Acı təcrübələr sənə nəyi öyrətdi bu həyatda? Ondan danış bizə. Ümumiyyətlə, heç vaxt sevmədiyim bir cümlə var ki, mən bu həyatda yaşamaq üçün çox qurbanlar verdim. Bilirsiniz necədir ki, xeyr. Acı təcrübələrim, həyatda çətinliklərim çox olub və davam edir. Yenidən bu dünyaya doğulsaydı, yenidən o addımları atardı? Atardım. Atardım. Niyə atmayım? Çünki bugün ayan olmazdım. Mənim hər zaman bir yaxşı sözüm var. Deyirəm ki, sevilmişəm, sevmişəm. Çünki bu hər zaman qarşılıqlı olubdur. İllər, aylar, dəqiqələr, saniyələr onu mənə göstərib ki, mən sevilirəm. Sevildiyimə görə də sevmişəm. O mümkün deyil, yəni mənim həyatımdan çıxsın. Çünki mənim evimdə övladım böyüyür. Bu tip SMS-lər də hədsiz dərəcə çox gəldiyi üçün oxumaq istəyirəm. Sayənizdə güclüyəm, övladım üçün savaşıram, atasız böyüdürəm, sizdən ilham alıram. Bu insanlara deyəcək nə cümlələrim var? Bunu ümumiyyətlə cümlələr yetməz. Kədər kölgə salmasın, qızım, incə qəlbin qəm məskəni olmasın. 7 il az süreç deyil. Əgər bugün mən öz ayağımın üstündə dururamsa, gücüm Selena'ya, bilmirəm, bəlkə mən elə hiss edirəm ki, yetir ki, iki tərəfi də əvəz edim. Mənim övladım hər iki valideynini də çox sevir. Mən onu elə böyütmüşəm. Və heç vaxt övladımı nifrət içində böyütmərəm. İstəmərəm də ki, qadınlar, xanımlar, məndən güc alan məhz xanımlar bunu etsin. Bir də onu deyim ki, Selena çox gözəl eşq övladıdır. Tam, belə deyim də, təmiz, pak, sevgidən dünyaya gəlmiş övladdır. Ayan, bir sual da veriblər. İkinci dəfə ailə həyatı qurmaq istəyərsən, ümumiyyətlə planlarında var. Mən qız övladı böyüdürəm, Sevuçka. Artıq martın biri 7 yaşı olacaq. Əgər bu 7 ildə etsəydim, edərdim. Düzdür, təbii ki, istəyərəm ikinci övladım olsun, Selena'nın bacısı olsun, qardaşı olsun.
Ama bu da bir qismətdi. Sonda səni sevənlərə nə söyləmək istəyərdin? Belə deyək də, bu Ayan Baba Kişiyeva adı sizin sayənizdə yaşayır. Mən də sizdən güc alıram, bunu unutmayın. Təşəkkür edirik. Bu da birə-bir verilişinin Ulduza sual rubrikasıydı. Aradan sonra yeniden sizinle beraberik. Bizimle kalın. Ben de bağları eşit hamının bütün ne yenilikleri varsa deyirəm. Buradan Günay'ı da salamlarıq. Geri gelmişken doğrudan da çok güzel bir mahnı təqdim edib. Musiqisi sözleri Elvin Muxtar, değerli dostumuz. Bəli, salamlarıq. Çok uğurlu bir layihə alınıb. Teşekkür ederim hem Elvin'e hem de Günay'a. Növbəti verilişlerde gözleyecek tabii ki. Ay ustam. Canımız da hazırdır yemeğimiz. Yemeğimiz bəli, hazırdır. Ama inanılmaz güzel kokusu var. Bu bilsin nedir? Çünkü onun içinde bizim tarlanın sozu da var. Getirin bir qonaqlarımız bir baksın, görsün. Yani hamı evinde var, bilirəm inşallah. Elib, teşekkür ederim. Usta çok sağ olun, her bir sorunuz var olsun. Parodiyalardan danıştık. Bilirəm ki artık belədimdə ne kadar desin de müğənliyə eləmirəm ama eləyin. Yo yo, hem parodiyam da hem de müğənliyəm yani. Haradan desə zordan oxuyuram, səsli olaya. İnşallah canlı musiqiçilərlə sizi dəvət edəcəm. Gözlərim ağlar, səssiz qarabağ. Aziz dost, gel gedek bizim ellere, güzeldin vatanla. Onu da zil okuyalım ya. Prosto. Halal olsun. Teşekkür ederim. Ama Hüseyin Derya'yla da dost olmuşsunuz. Ümumiyyətcə, Beysiz xanım,
Dünyanın uşaqlar gelmeye burada ağılır gelir. Ayat zamanat Hüseyin Derya Derya deyince haradaydın ama? Haradaydın kardeş? Hüseyin Derya'nın parodiyası o kadar, hatta özüm de yanında parol dedim, hoşu geldi, gördü, aa deyir, benim sesimle necə danışsan, eti öyle bilmem ki, benim özüm danışım, Quran haqqı, elə gidin. İndi çox istəyənlər çoxdur, həqiqətən də, indi mənim də YouTube kanalım var, orada şəhərlərə baxsanız, ən çox yazırlar ki, nə olar, Hüseyin Dərədən yeni bir mahnı yazın. Mən buradan, sizin mən də sevərək gözləyəm. Fuad İbrahimov, bəstəkar qardaşımıza buradan təşəkkür bildirəm, sözləri Fuad İbrahimova aiddir, aranjman da Ruslan Səfəroğluya. Buradan salam edirəm, çox gözəl bir bəstə. Hüseyin Dəryan səsiylə yeni bir mahnı ifa eləmişəm. Təbii ki, fəlsəfədir. Artıq hazırdır. Buyurun. Necə olacaq bu dünyanın axırı? Yeni ki, mən deyim, siz de qulaq asın. Dəz başına yaranmadın ey insan. Səni idarə edən olub hər zaman. Sən özündə gizləmişsən o səni. Gözündən kənar qoymaya bir zaman. Bu dünyadan o dünyaya qapı var, var. Onun əlindədir böyük ixtiyar. İstədiyini o qapıdan keçirər. Ölümsüzlər dünyasına köçürər. Hey, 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 hey insan. Kim sənə öyrətdi hər şeyin adın? Sən ardan bir nəsən ağzının tadın. Kim sənə öyrətdi düzəltdin uçaq? Yerin altından yer çıxaran qoçaq. Kim popova öyrətdi ki o yaratsın radyonu? Qulaq asaq. Rainbow Mother Pearl. Diqqət, danışır Bakı, RV8. Qulaq as, qulaq as. Ericsson gib telefonunu, Kalaşnikov avtomatı. Bunun hardan gəlir satı? Mən deyim sizdə qulaq as. Hey, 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 insan. Öz başına yaranmadın. Hey, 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 insan. Seni yaratan var Allah. Hey, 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 insan. Öz başına yaranmadın. Sanardan fikirləşir, pul yaranır, bank yaranır, hərəsi bir yan deyirləşir. Kim verir bu hədiyəni, neçə milyard insan üçün? Kim ayırır maliyəni, səhradakı aslanı üçün? Kim yaxdırır yağışları, kim əstirir buludları? Bunu eləmir aslan üçün. Newton atan yaratdı öz qanununu. Ağacdan sürüşmək ilə, başına alma düşmək ilə. Başına düşüb təksə onun qubada alma bağlarında. Başına düşüb 10 milyonun. Diz yolun gelib sürüşən hər başına alma düşən. Məgər qanun kəşf eləyir, bunu düşünən səhv eləyir. Dilir cəzfəlini, axırını, əvvəlini yuxuda gördü, oyandı. Hər elementin adını saydı, qabil bayandı. Bütün dünya inandı. Mən deyirəm, yalandır, yalandır. Hey, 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 insan. Öz başına yaranmadın. Hey, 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 insan. Seni yaratan var Allah. Hey, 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 insan. Öz başına yaranmadın. Gagarin, çüreğin üstünə yaxdı margarin. Üstündə də bir istəkən şirinca. Mindir raketə bir söz edib, bayıq ilin. Qoras, qoras, qoras. Getdim yerim, birazdan olacaq. Ay, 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 ay. Gəlir ki, hey, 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 insan. Öz başına yerdə heç nə yaram. Həqiqəti dediklərin çoxsa qorxur, inam. Bu dünyada nə yaranırsa, hamısı şuadan yaranır. Bircə duadan yaranır. Əlbəttə, bundan yaranır. Şuradan yaranır. Bu hər ruhun qidasıdır. Bu hər kəsin xudasıdır. O göstərir yol hər kəsə. Odur sayıb hər nəfəsə. Odur qoran, odur yaradan. Onun əlindədir kainat. Onun əlindədir bu cəhan. Dur bu zamansa. Biz adını zikr eyləyirik. Tək ona şükr eyləyirik. Səslə onu səndə hər an. Hər gün dualarda fəqan. Hey, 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 insan. Öz başına yaranmadın. Teşekkür ederim.
Təşəkkür edirik Fəqan, çox sağ olun. Gözəl ifa üçün çox maraqlı alınıb. Mən əmirəm ki, Hüseyin Dəriyə sevən hər kəs bu mahnı sevərək dinləyəcək. Allah rəhmət eləsin Hüseyin Dəriyə. Allah rəhmət eləsin. Təşəkkür edirik. Talıb, sona doğru yaxınlaşırıq. İstəyərdim mövzu ilə bağlı qısaca olaraq söyləyəsən, YouTube vasitəsilə qazandığın ən çox, ümumiyyətlə sosial şəbəkədən qazandığın məbləğ nə qədər olub ən çox? Ən çox olan məbləğ ən çoxu 2017-18-də olub. Nə qədər? Arsa 5000 dollara yaxın, 5000 dollar qədər. Bir ay ərzində də, bir ay ərzində. Bir ay ərzində. Onda qalxır, yəni, birdən o vaxtlar daha çox idi. Yəni, bir ki, baxış o qədər, indik qədər olmasa daha çox gəlirdi. İndi YouTube rəqabət əsasındadır, verilən reklamlara görədir. Bəli. Ona görə müəyyən qədər dəyişir o şeylər. Heç bir şirkətlə işləmirsən, Azərbaycanda çıx. Sən tək özün. Yox, tək özüm işləyirəm. Zeynəblə olan duetləriniz hər zaman, belə deyim də, çox baxışlı olur. Zeynəblə olan duetlərdən nə qədər təqribi? Çünki orada onları ümumi kanalın gəliri başqadır, ümumi. Ümumi kanalın gələr təsir eləyir də. Yəni mən də o gün baxdım, 500 milyon yaxınlaşır artıq ümumi baxış. Yəni, sırf baxmamışam nə qədərdir, amma bir o qədər əvvəlki qədər deyil, yəni, biraz dolanmağa bəhs eləyirdi. Sən həmən video, axırıcı pandemiyada oxumuşuq. Orada bir üç dənə video oxumuşuq. Belə başa düşdüm ki, hal-hazırda yalnız sosial şəbəkələrdən gələn məbləğ var. Təkcə YouTube deyil, digital platformalar var, orada da musiqilər dinlənir, oradan da biraz gəlir. Yəni, ora o qədər də, hələ ki, bizdə belə deyil, o qədər aktiv deyil. Var, aktivdir. Əfsuslar olsun ki, verilişimiz nədənsə bu günləri çox tez bitir. İstəyərdim ki, biraz da zamanımız olsun, daha ətraflı sizinlə söhbət edək. Mən bir istəyəm... Deməli, bu il, ötən il, ondan əvvəlki il o klip çəkdirdik. Hə, 2019. Belə elə məsrəfinə, yəni ki, bu klip ilə o qədər də gözlərin nəticə verilmədi. Ardınca o artıq işlər dayandı, sərt karantin vaxtı. İlk günlər idi. İlk bir neçə mahnı yazdı. Heç demək olar ki, məsrəf çəkmədik də. Yəni, oturduq, heç aranjım eləmədik. Orada canlı yazdıq, düzəlişinlədik. O musiqilərdən birisi. Yəni, yəqin ki, bütün musiqiçilər də sənət adamlarıdır ki, o əvvəlki günlər üçün darıxıb. Bəli. O necə darıxmışam, musiqisi gəldi, mənim sözlərim musiqisi mənə inşallah. Mən düşünürəm ki, bu il önümüzdən gələn il gözəl dirçəliş il olacaq. Bəlkə həmin vaxtı bir o qədər qədrini bilmirdi. İndi çox şeyin qədrini bildik. Bundan sonra bilərik. Təşəkkür edirik gəldiyiniz üçün. Buradan da əyləşən hər kəsi salamlayırıq. Bizim dəyərli operatorlarımız, ümumiyyətlə yuxarıda əyləşən Emin var, Anar var, sonra Xamis var. Başqa kimləri unutmuşam? Lalə var, Ayxan var. Bəli, təbii ki, bu verilişdə də çalışan hər kəs əziyyət çəkir. Bütün komandamıza təşəkkür edirəm. Görüşmə ümidi ilə sağollaşırıq. Sonda gözəl bir ifa ilə verilişimizi yekunlaşdıraq. Sevgilim bu axşam, dərdinlə sərxoşam, fikrin qəmli şərab, səni eləmişam. Gəlincə həsrətin boğur sevincimi, yenə fikrin ilə qəmli dayanmışam. Axı nələr nələr, nələr oldu bizə, ayrılıq sonda güc, gələr oldu bizə, inan sənə deyil, bu taleyimizə, birazca hislənin, özümdən çıxmışam. Düşünüb dönürəm, o ötən günlərə, könlüm əmdəm olur, sənli fikirlərə. Necə darıxmışam, necə darıxmışam, biləydin sənin üçün, necə darıxmışam, səni xəyalımda öpüb qucaqlayıb, xatirələrini köksümə sıxmışam. Necə də darıxmışam, necə darıxmışam, biləydin sənin üçün, necə darıxmışam, səni xəyalımda. Hər şey düzdü qaydasında, amma könlüm sənin eşqinin yasında. Son zamanlar elə
sevgi karşısında yaman aciz olup özüm bırakmışam. Düşünüp dönürem o öten günlere, gönlüm hemde bulur senli fikirlere. Elimde sen olan bütün şekillere, belki be yüz kere min kere bakmışam. Nece darıkmışam, nece darıkmışam, bileydim senin için nece darıkmışam. Seni hayalımda öpüp kucaklayıp hatirelerini göksüme sıkmışam. Nece de darıkmışam, nece darıkmışam, bileydin senin için nece darıkmışam.